Salam hörmətli izləyicilər, bugün mən sizə Məhəmməd Akif Ərsoyun İstiqlal Marşı şeirinin təhlilini verəcəm. Təhlilə keçməmişdən əvvəl onu qeyd edirəm ki, kanalımızı bəyənməyi, abunə olmaq və paylaşmağı unutmayın. İndi isə gəlin keçək öz doğma dilində, doğma ləhcəsində İstiqlal Marşının səslənməsinə fikir verək, daha sonra əsərin təhlilinə baxaq. Korkma, sönməz bu şafaklarda üzən al sancaq. Sönmeden yurdumun üstünde tüten en son ocak. O benim milletimin yıldızıdır parlayacak. O benimdir, o benim milletimindir ancak. Çatma kurban olayım çehreni ey nazlı hilal. Kahraman ırkıma bir gül, ne bu şiddet bu celal. Sana olmaz dökülen kanlarımız sonra helal. Hakkıdır hakka tapan milletimin istiklal. Ben ezelden beridir hür yaşadım, hür yaşarım. Hangi çılgın bana zincir vuracakmış şaşarım. Kükremiş sel gibiyim, bendimi çiğner, aşarım. Yırtarım dağları enginlere sığmam, taşarım. Garbın afakını sarmışsa çelik zırhlı duvar, benim iman dolu göğsüm gibi serhaddim var. Ulusun korkma, nasıl böyle bir imanı boğar medeniyet dediğin tek dişi kalmış canavar? Arkadaş, yurdunu alçakları uğratma sakın. Siper et gövdeni dursun bu hayasızca akın. Doğacaktır sana vaat ettiği günler hakkın. Kim bilir belki yarın, belki yarından da yakın. Bastığın yerleri toprak diyerek geçme, tanı. Düşün altındaki binlerce kefensiz yatanı. Sen şehit olursun, incitme yazıktır atanı. Verme dünyalara alsan da bu cennet vatanı. Kim bu cennet vatanın uğruna olmaz ki feda? Şu heda fışkıracak, toprağa sıksan şu heda. Canı, cananı bütün varımı alsın da hüda. Etmesin tek vatanımdan beni dünyada cüda. Ruhumun senden ilahi şudur ancak emeli. Değmesin mabedimin göğsüne namahrem eli. Bu ezanlar ki şehadetleri dinin temeli. Ebedi yurdumun üstünde benim inlemeli. O zaman vecd ile bin secde eder varsa taşım. Her cerihamdan ilahi boşanıp kanlı yaşım. Fışkırır ruhu mücerret gibi yerden naaşım. O zaman yükselerek arşa değer belki başım. Dalgalan sen de şafaklar gibi ey şanlı hilal. Olsun artık dökülen kanlarımın hepsi helal. Ebediyen sana yok, ırkıma yok izmihlal. Hakkıdır hür yaşamış bayrağımın hürriyet. Hakkıdır hakka tapan milletimin istiklal. Şey verdiğiniz kimi əsərdə deməli al bayraqdan danışır. Bayrağı deyir ki, bəs sonuncu bəs bizim igidimiz qalana qədər sən bizim üstümüzdə millətimin ulduzusan, parlayacaqsan. Bayrağı millətin ulduzu adlandırır. Şeirin bütün bəndlərində yox, şeirin 9 bəndində qafiyə quruluşu hər bənddə öz arasında deməli 4 qafiyələnmədir. Yəni 4A, 4B, 4C bu formada bir dənə şeirin sonuncu bəndində şeirin sonuncu bəndə qafiyə sistemi fərqlidir. Yəni 10-cu bənddə fikir verirsinizsə hilal, halal, zaval, istiqlal və hürriyyət. 4 dənəsi 1, 2, 3 ilə 5 həm qafiyə, 4 sərbəstdir. Bunu yadda saxlayırıq. Daha sonra orada bu ikinci bir məqama fikir verək. Şeirin deməli ikinci bəndinin sonuncu misrası ilə şeirin 10-cu bəndinin sonuncu misrası bir-birindən eynidir. Yəni bax bu cümləni də yadda saxlayırsınız. Daha sonra şeirdə müraciət obyektləri hansılardır? Baxın, bax 1 bütün şeirin hamısını verirəm, həm də saralacağam. Nazlı hilal 1 öz-özə qeyd ediniz 10-cu bənddə. 9-cu bənddə nə verdi? İlahi. Qeyd edin özünüzdə ilahiyə müraciət elədi. Daha sonra gəlirəm 8-ci bənddə yenə ilahi müraciət verdi. Yəni ilahiyə müraciət elədi. Elədi neçə müraciət? 3 dənə müraciət. Sonra deməli 7-ci bənddə müraciət görmədik biz. 6-cı bənddə
müraciət görmədi. Bir dənə deyir ki, sən şəhid olursan incitmə. Yəni ona müraciət yoxdur da. Amma keçirik 5-ci bəndə. Arkadaş, deməli arkadaş müraciətini görürük. Sən şəhid olursan bu hissəni gördük. Biz 4-cü bənddə müraciət bir dənə ulusuna müraciət edir. Ulusum, qorxma. Baxın, bu da bir müraciətdir. Və gəlir 3-cü bənddə müraciət yoxdur. 2-ci bənddə müraciət yoxdur. Qurban olun, ey Nazlı Hilal var. 2-ci bənddə var artıq Nazlı Hilal. 10-cu bənddəki olan müraciət eyni ilə burada da həmin müraciəti biz görürük. Yəni, hər iki eyni adlı müraciətdə bir hilala 2 dəfə müraciət olundu. Bir də ilahiyə 2 dəfə müraciət olundu. Birinci bənddə də biz müraciət görə bilməliyik əsərdə. Daha sonra şeirlə bağlı başqa nə deyə bilər? Bir-bir bəndlərdəki fikirlərə toxunaq. Çatma qurbanı çehrəni ey nazlı hilal. Hilal o aypara nəzərdə tutur. Qəhrəman xalqıma bir gün nə bu şiddət, nə cəlal. Sənə olmaz tökünlər qanlarımız sonra halal. Haqqıdır, haqqı tapan millətimizdir. Haqqı tapan millətimə istiqlal hanın haqqıdır. Azadlıq yəni. Mən əzəldən bəri azad yaşamışam, azad yaşaram. Heç kəs mənə də o zinciri vura bilməzlər. Şaşarım kimsə vurarsa mənə. Kükrəmiş sel kimi yiyən bəndimi çiynər daşa aşarım. Özün selə bənzədə təşbihdir burada. Yırtarım dağlara, ənginlərə, yəni füqlərə, o genişliyə sığmaram mən. Qərbin afaqını sarmışsa polad zirehli divar. Həmişə deyir, qərb xalqlarının nəyi var? Silahı var. Amma şərqin inamı, əqidəsi var. Türk xalqlarını da onun, türkü ümumiyyətdə var eləyən onun əqidəsi, inamıdır. Deyir, türkü məhv eləmək istəyirsənsə, iki şey onun əlindən al. Biri onun inamını, birinci növbədə inamını əlindən almalısan ki, ona qalib gələsən və onun inamını sarsasan, türkü məğlub eləyə bilərsən. Və nədən istifadə edir türkü məhv eləyə bilərsən? Türkü mərhəmətindən. Burada isə inam məsələsini qabardır müəllim. Deyir, mənim iman dolu köksüm kimi sərhəddim var, ulusum, ulusuna müradiyyət, qorxma. Necə böyle bir imanı boğar, mədəniyyət dediğin tək bir dişi qalmış bir canavar. Həmin o mədəniyyət dediğin tək dişi canavar məsələsində müəllif yəni, nəyi demək istəyir? Məlif yəni demək istəyir ki, əgər qəlbin polad zirehli divarlarla qorunduğu ifadə olunursa, əgər yəni o mövcuddursa, amma bizim iman dolu bir köksü kimi sərhəddə olduğunu deyir və deyir ki, mədəniyyət dedikləri bu dişi canavarın, zirehlərin bu imanı boğa bilməyəcəyini ifadə edir ki, iman varsa hər şeyə qalib gəlmək olar. Hansı nəyə müraciətdə? 4-cü bənddə ulusuna müraciətdə biz bunu görürük. Sonra 5-ci bənddə arkadaş deyə xalqa müraciət edir ki, bəs vətənin sən sipər etsin əvi qoru, yəni səngər o sipər səngərin qarşısına tökülmüş o torpaqdır ki, hansı ki güllə ora dəyəndə əsgərləri öldürmür də bu deyir, amma sən sinəni ver düşmən qabağına, torpağı qoyma bu həssiz axının qarşısını durduruz və doğacaqdır sənə vəd etdiyi günlər haqqın. Bu yanaşma isə haqq gününün gəlib çatması məsələsi, bu türklərdə bir yanaşma, hansı qızıl alma əfsanəvi məsələsi ilə bağlı, bir də bu İslami rəvayət ayətlərdə deyilən məsələlər ki, o nəzərə tutur. Bastığın yerləri torpaq deyilə keçmətanı düşün altında minlərlə kəfənsiz yatan, yəni şəhidlər nəzərə tutur. Sən şəhid oğlusan incitmə yazıqdır atanı, vermə dünyaları alsan da bu cənnət vətanı, vətəni hər şeydən üstün tut. Daha sonra deyir ki, bu cənnət vətənin uğrunda olmaz cəfədə, şühədə fişkiləcək torpağı sıxsan şühədə şəhid qanı. Canı cananı bütün varımı alsın xuda, Allah Teala mənim deyir canımı da cananımı da alsın, təkcə etməsin məni vətənimdən dünyada uzaq. Vətənimdən məni uzaq eləməsin, amma canımı da alsın, cananımı da alsın. Ruhumun səndən ilahi budur ancaq diləyi, dəyməsin məbədimin köksünə məhrəbəli. Məbəd nədir? Vətənimin köksünə düşmən ələ dəyməsin. Allahdan istəyi, ruhunun Allahdan diləyi budur. Bu azanlar ki, şəhadətləri dinin təməli, əbədi yurdumun üstündə mənim inləməli. Yəni azanın xüsusu odur ki, həmişə mənim torpağımın üstündə səsi gəlsin. O zaman vəzlərimin səzdəyiləri varsa daşım, hər cərihamdan ilahi quruyub qanlı yaşım. Fışqırır ruhu mücərrət kimi yerdən nəşim, o zaman yüksələrək ərşə dəyər bəlkə başım. Yəni burada deyir ki, deyir, o zaman vəcd ilə, ruhu, coşqu ilə min səzdə edər var hər bir daşım, hər yaramdan ilahi quruyub qanlı yaşım. Hər yaramdan çınısı fışqırır ruhum yerindən çıxır, yerdən nəşi, mücərrət kimi yerdən nəşim. O zaman yüksələrək ərşə deyər bəlkə başı ruhum göylərə qalxar, dalğalan səndə şəfəqlər kimi ey nazlı hilal, səslənmə fikir verici, o da şanlı deyir, burada amma nazlı yazılıb, 8-ci sinif kitabında. Olsun artıq tökülən qanlarımın hamısı halal, əbədiyyən sənə yox, xalqıma yox, bir iki zaval, haqqıdır hür yaşamış, bayrağımın hürriyyət, azad yaşamış bayrağım, yenə bayraq toxundu, deməli bayraq məsələsi yenə qayıtdı müəllim, haqqıdır haqqa tapan millətimin istiqlal. Deməli,
Şeir, valla 12 Mart 1921-ci ildəki həmin o Türklərdə İstiqlal Marşı yazılması ilə bağlı verilmiş məsələdir. Əsər lirik növdə tərənnüm əsasında yazılıb. Şeir vahidi bənddir. Hər bənd 4000 sıradan ibarətdir. Şairin fikrində əzəldən azad yaşayan, əsarətin nə olduğunu bilməyən millətin deməli, azadlığını əlindən almaq mümkün deyildir. Şair bu şiirin özünə yox, türk millətinə məxsus olduğunu söyləmiş, milli ruhu ifadə etdiyinə inanaraq əsəri türk millətinə, onun qəhrəman ordusuna hədiyyə etmişdir. O, əminliklə elan edir ki, türk milləti ölkəsinə yönələn təhdidlərə həmişə layiqli cavab verəcək, müstəqilliyini və azadlığını nəyin bahasına olursa olsun əbədi qoruyacaqdır. Şiirdə millət yaşadıqca vətən göylərinə dalğalanan bayrağın da sönməyəcəyi ifadə olunub. Şiirdə istiqlal millətin haqqı kimi qiymətləndirilib. Şair həmvətənlərin arkadaş deyə müraciət edərək, onlardan sinələrini sipər edib yurdu qorumağı, torpağın altında yatan kəfənsiz şəhidləri düşünüb addım atmağı, dünyaları versələr belə vətəni satmamağı tövsiyə edir. Lirik qəhrəman Allahdan canını, bütün varını alsa belə vətənini almamağı istəyir. Şair ilahidən vətəninə məbədimin köksünə naməhrəmlərin əlinin dəyməməsini, dinin təməli olan azanın hər zaman gördüyünün üstə səslənməsini istəyir. Şair bayrağı millətin ulduzu adlandırır, hər zaman parlayacağını ifadə edir. Əzəldən azad yaşadığını ifadə edən lirik qəhrəman hər zaman da azad yaşadığını vurğuluyor. Şair vətənin əbədiyən azad olacağını, azadlığın cənnət vətənin haqqı olduğunu dilə gətirir. Daha sonra elə bilirəm ki, bu izahlar yetərli qədər oldu sizin üçün, amma kanalı bəyənməyi, abunə olmağı, paylaşmağı da unutmayın ki, daha çox tələbə və müəllimə yararlı ola bilsin. Hər birinizə uğurlar.